Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli müğənni Özkan Uğur səhhəti ilə bağlı açıklama verib. Axşam Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, sənətçi yenidən xərçəng xəstəliyinə tutulduğunu bildirib. O, bu barədə sosial şəbəkədə məlumat paylaşıb. Müğənni xəstəliyinə görə konsertlərini də təxirə saldığını yazıb. Qeyd edək ki, Uğur iki dəfə xərçəng xəstəliyinə qalib gəlib, Allah şəfa versin, amin, Allah kömək olsun, amin, amin, amin.